İrəvanda davam edən aksiyalarda Asala terror təşkilatının üzvü Ambik Sasunyan polis tərəfindən saxlanılıb. RTV Sverazı istinadən xəbər verir ki, onun hara aparıldığı barədə məlumat yoxdur. Qeyd edək ki, Ambik Sasunyan 1982-ci ildə Türkiyənin Los Angeles-dakı konsulu Kemal Arıkanın qətlinə görə ömürlük azadlıqdan məhrum olunub. 2016-cı ildə isə Kaliforniya məhkəməsi Ambik Sasunyanın şərti azadlığa buraxılması barədə hökm çıxardıb. Qərar 2019-cu ilin dekabrında icra olunub. Bu məlumatın ardından bəzi Telegram kanallarında bildirilib ki, saxlanılan Asala terrorçusu azadlığa buraxılıb. Bu barədə Ermənistanın hər hansı rəsmi qurumu məlumat yaymayıb.